Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bugün İsmailı'da orta məktəbdə baş veren qətlin təfərrüatı məlum olub. Kriminal Qafqaz cinayeti törətməkdə şübhəli bilinən məktəbin gözətçisi 25 yaşlı Bəxtiyar Əhmədinin şəklini əldə edib. Məlumata görə Bəxtiyar, Əhmədlinin iş yoldaşı olan xadimə 40 yaşlı Gülarə Qəhrəmanova ilə münasibətləri olub. Buna görə dünən Gülarənin ailə üzvləri Bəxtiyarla danışaraq ona bu münasibətlərdən məlumatlı olduqlarını deyiblər. Onlar Bəxtiyara kənddə artıq söz-söhbətin yayıldığının və bunu aradan qaldırmaq üçün onun kənddən çıxmalı olduğunu deyiblər. Buna əsəbləşən Bəxtiyar bugün məktəbdə Gülarə ilə mübahisə edib və onu qətlə yetirib. Qeyd edək ki, 4 uşaq anası olan Gülarə aldığı xəsarətlər nəticəsində qan itirib və hadisə yerində ölüb. Əhmədli qətli törətdikdən sonra hadisə yerindən qaçsa da sonradan saxlanılıb. Məlumata görə Bəxtiyar Əhmədli vətən müharibəsi iştirakçısı olub. O, müharibədə iştirakına görə 4 medalla mükafatlandırılıb. Onlardan ikisi Füzulinin və Şuşanın azad olunmasına görə verilib.